Bakıda bir sıra ərazilər var ki, orada illər əvvəl torpaq sahələri dəyər dəyməzinə, ümumiyyətlə belə heç neçiyə satılırdı, el dediyinə desək, çox qiyməti yüksək deyildi. Bayaq 1 dollarlıqdan danışdıq, indi 1000 dollara da bir adi boş torpaq tapmaq mümkün deyil. Bəzi elə yerlər var, bəli, qiymətlər çox yüksəlib, ümumiyyətlə torpaq alqı satqısında qiymət artımı müşahidə olunur. Bu mövsümüdürmü, yoxsa nə ilə əlaqədardır və hansı sahələrin qiyməti bahalaşır, harada qiymətlər ucuzlaşır, bunu araşdırmışıq, baxaq. Azərbaycanda torpaq bazarında canlanma müşahidə olunur. Bəli, hər il olduğu kimi bu ildə bu vaxtlar torpaq qiymətlərində bahalaşma var. Əksər insanlar məhz yaz yaylarında torpaq alıb etişməyə üstünlük verir ki, bu da tələbatı artırır. Tələbat da artanda təbii ki, qiymətlər də artır. Hazır evlərin baha qiyməti satıldığına görə torpaq alıb orada mənzil, bağ evləri tikmək daha sərfəli olduğuna görə bir çox iş adamları, vətəndaşlar tikintiyə icazə alıb orada mənzil tikmək daha sərfəlidir. Ortalama torpaq sahələrində tələbat artdıqsa hər il 10-15%-ə qədər qiymət artımları müşahidə olunur. Bakı ətrafı ərazilərdə torpağın bir sotu təxminən 4-5 min manatdan başlayaraq 10-15 min manata qədər dəyişə bilir. Tələbat daha çox torpaq qiymətlərinin nisbətən ucuz olduğu ərazilərdir. Ramanı qəsəbəsi, son vaxtlar Zirə, Hövsan, Kürdaxanı və bu torpaqlar da başlayır 4000, 5000, 1 sotu. Bilgə, Pirşağı, Ləyiş bağları bahadır. 1 sotu 40 minə, yaxud da Şuvalanda 20 min, 30 min civarında. Vətəndaşlar həm də çıxarışlı torpaqlara üstünlük verir ki, bunun da səbəbi var. Çıxarışı olmayan və təyinatı yaşayış məntəqələri torpaqları olmayan torpaqlar üzərində tikilmiş mənzilləri, kommunikasiya xətlərinin çəkilməsinin qadağan olunması səbəbindən artıq çıxarışı olmayan torpaq sahələrinin tələbat azalıb. Bu tip torpaqların sayı az olduğuna görə onlara tələbat artıb və qiymətlərində artıq ötən il oktyabrdan başlayaraq artımlar müşahidə olunur. Çıxarışı olmayan torpaq sahələrinin tələbat azaldığına görə onların qiymətlərində enmələr müşahidə olunur. Torpaq qiymətlərindəki bahalaşmanın payız aylarına qədər davam edəcəyi gözlənilir. Bahalaşma payıza qədər davam edəcək, yəni bu havaların isinməsi mövsümü başlar-başlamaz bu proses başlayır və düz payıza qədər, hansı ki payızdan sonra artıq torpaq qiymətlərində bir ucuzlaşma deməyim, qiymət artımı dayanır ən azı. Çünki artıq yeni mövsüm başlayır, hamı başqa problemlərini həll etməyə çalışır, torpaq məsələsi qalır kənarda. Həm də əvvəl, məsələn, sənədsiz torpaq sahəsi alıb ev tikib, sonra ona sənəd veriləcək arzusu ilə olanlar da artıq bilirlər ki, sənədsiz ev alırsalar belə, orada tikilən evlərə sənəd almaq çətin olacaq, hətta kommunal xidmətlər belə göstərilməyəcək. Bəli, ona görə də artıq sənədsiz evlər də, daha doğrusu torpaqlar da alınmır. Yaxşı da ki, alınmır. Əslində, bu qərar çoxdan olmalıydı. Çünki nə qədər evlər var ki, tikilib, amma sənəd ala bilmirlər. Əlbəttə. Çox ciddi problemdir bu, həqiqətən də. Özü də bir-iki problem də deyil. Əməlli başlı bununla bağlı çətinlik yaşayanlar var. Uşağına şəxsiyyət vəsiqəsi ala bilməyənlər var. Qeydiyyata düşməyə yer axtarırlar ki, kimin evinə gedək qeydiyyata düşək görəsən. Hətta pulla, kiməsə xaric minnətlə gedib kiminsə evinə qeydiyyata düşürlər. Ona görə də işi bu başdan elə... Necə deyim, o qaydalarına uyğun etmək daha məqsədə uyğunu, daha ucuz başa gələr. Nəinki sonrasında ona buna yalvarmaq, daha da iki qat pul təklif eləmək ki, bu işi həll eləsin və s. və ilax.